Aziz ve değerli şehit aileleri, hürmetli İmam Ali, hürmetli milletvekili hemkarım Razi Bey, hürmetli Aqil müəllim, hürmetli məscid cemaat, ben de her birinizi salamlayıram. Bu Quran ayelerinin sedası altında bugün biz Zəfər Bayramında bir araya gəlirik. Bugün Azərbaycan xalqı uzun əsrlər arzuladığı bir arzuya qovuşub. Bizim 2020-ci ilə qədər ən böyük arzumuz torpaqlarımızın azad olunması idi. Bilavasitə həmin dövrü yaşayan insan kimi, mən həmin dövrü yaxşı xatırlayıram, çox ağır bir dövr idi, çox ağır bir mərhələ idi. 30 ilə yaxın bizim insanlarımız çətin və ağır bir durumda yaşadılar. Amma biz inamımızı itirmədik. Biz inanırdıq ki, bir gün biz torpaqlarımızı azad edəcəyik. Məhz Cənab Prezidentin rəhbərliyi ilə Azərbaycan xalqının birliyi və həmrəyliyi, eyni zamanda bizim şəhid valideynlərinin yetişdirdiyi onların övladlarının şücaəti və qəhrəmanlığı sayəsində biz torpaqlarımızı azad etdik. Biz bugün qalib xalqıq və bundan öncə məğlub xalqıydıq və biz bugün dünyada bir qalib xalq kimi tanınırıq. Bugün biz heç zaman nəzarət edə bilmədiyimiz ərazilərə də nəzarət edirik. Artıq Xankəndi də bizdədir. Bugünlərdə bilirsiniz ki, Cənab Prezidentin iştirakı ilə orada böyük bir parad keçirilməsi də planlaşdırılır. Və biz gələcəyə doğru baxırıq. Gələcəklə bağlı planlarımız var. Qərbi Azərbaycana qayıdışla bağlı. Artıq Azərbaycan yeni bir mərhəliyə daxil olubdur. Biz bugün əlbəttə sülh istəyirik və müharibədən əvvəl də sülh istəyirdik. Amma qarşı tərəf müharibəni seçdi. Və əlbəttə ki, biz gördük ki, torpaqlarımızı yalnız müharibə yolu ilə azad etmək mümkündür və müharibə etdik və müharibə ediriksə, biz əlbəttə ki, itkilərimiz də olmalı idi. 3000 bizim ətrafı şəhidimiz var. Onların hər biri ayrılıqda bir qəhrəmandır. Bugün onların bir qisminin valideynləri də bizlə bir yerdə iştirak edirlər. Biz davamlı olaraq müxtəlif yerlərdə, müxtəlif tədbirlərdə həmin insanlarla görüşürük və onların nə qədər böyük bir ürək sahibi olduğunu görürük. Eyni zamanda bizim qazilərimizin də bu prosesdə rolunu biz xüsusi vurğulamalıyıq. Biz qeyd etdik, sülhə hazırlaşırıq, amma qarşı tərəf görünən odur ki, yenidən müharibəyə hazırlaşır. Yenidən Ermənistan mediasında Azərbaycana qarşı təhdidlər. Mən o gün baxıram, deyirlər ki, 20 il sonra, 30 il sonra, 100 il sonra olsa belə, 1000 il sonra olsa belə biz yenə Qarabağa qayıtmalıyıq. Bu, ondan xəbər verir ki, onlar yenə bu arzularla və xam xəyallarla yaşayırlar. Biz nə etməliyik? Biz güclü olmalıyıq. Birliyimizi, həmrəliyimizi qorumalıyıq. Eyni zamanda vətənə sevgini, dövlətə bağlılığı biz aşılamalıyıq. Biz bu vətən müharibəsində şəhidlər verdik və bu insanların hər biri vətən yolunda canlarını fəda etdilər. Nə üçün? Bu həm də bizim milli mənəvi dəyərlərimizə bağlılığımızdan irəli gəlirdi. Məhz bizim din xadimlərimizin, bizim məscidlərimizin də bu prosesdə özünə məxsus rolu var idi. Yəni biz davamlı olaraq vətənə bağlılıqla bağlı, dövlətə bağlılıqla bağlı məscidlərimizdə təbliğatın aparıldığının şahidi olurduq. Və bu da bu prosesə öz töhfəsini verdi. Dinimiz də deyir ki, hübbul vətən minəl imən, yəni vətəni sevmək imandandır. Biz əgər özümüzü imanlı şəxs hesab ediriksə, vətənimizi də sevməliyik, vətənimizi də qorumalıyıq. Vətənin namusunu da özümüzün, öz ailəmizin namusu bilməliyik. Və o anlamda bugündən sonra da bu istiqamətdə fəaliyyət önəmlidir. Bugün indi
dünyada çox ciddi proseslər gedir, bəzən qloballaşma deyirik və müxtəlif terminlər işlədilir. Amma biz eyni zamanda yeni çağırışlarla, yeni təhdidlərlə də üz-üzü bizim çıxış yolumuz odur ki, biz dəyərlərimizə bağlı olmalıyıq, biz dinimizə bağlı olmalıyıq. Bizim dəyərlərimiz, bizim dinimiz kökümüzdür. Yəni, Azərbaycanın mədəniyyətini formalaşdıran bir neçə elementdən biri də dindir, dini dəyərlərdir və dinsiz, imansız, bu dəyərlərsiz Azərbaycan cəmiyyətini təsəvvür etmək də mümkün deyil. Və bunu hər zaman ölkə rəhbərliyi də deyir. Bugün bilirsiniz ki, işğaldan azad olunmuş ərazilərdə məscidlər tikilir, çox sürətli formada bərpa olunur. Bu da dövlətimizin dinimizə, dəyərlərimizə verdiyi bir dəyərin göstəricisidir. Mən ikinci dəfədir bu məsciddə tədbirdə iştirak edirəm. Əli qardaşımın dəvəti ilə və bugün mənim həmkarım da burada, Razim əlim də iştirak edir. Hesab edirəm, çox yaxşı bir nümunədir ki, bugün belə tədbirlərdə biz iştirak edirik və hesab edirəm ki, bu da bir bizim gələcəyə doğru birliyimizi gücləndirən, həmrəyliyimizi artıran məsələlərdən biridir. Eyni zamanda düşünürəm ki, bu günlərdə müxtəlif yerlərdə bu tədbirlər keçirilir. Məscidlərimizdə də belə tədbirlərin keçirilməsi çox önəmlidir. Yəni, biz bugün bu işığa toplaşmışıq. Bugün biz zəfərimizi qeyd edirik. Özü də şəhid ailələrinin iştirakı ilə bizim dindar insanlarımızın, inanslı insanlarımızın iştirakı ilə. Bu həm məscidin bizim dinimizə, bizim dəyərlərimizə verdiyi bir qiymətin təzahürüdür, göstəricisidir. Düşünürəm ki, bugün bizim şəhid ailələrinin, qazilərimizin ən çox mənəvi dəstəyə ehtiyacı var. Yəni, bugün dövlət öz imkanları çərçivəsində gərəkən bütün addımları atır. Ancaq biz daha çox bu mənəvi dəstəyi göstərməliyik. Qeyd etdiyim kimi, ən çox mənəvi dəstəyə ehtiyacı var. Çünki yenə də deyirəm, dövlət bununla bağlı öz üzərinə düşəni edir və biz də bu insanlara mənəvi dəstək göstərməliyik. Belə bir məşhur fikir var ki, yəni şəhidlər xatırlanmayanda, yada salınmayanda unudulur. 3 il keçib bizim insanlarımız şəhidlərimizin yanındadır, onların ailələrinin yanındadır, qazilərimizin yanındadır və bugün bizim din xadimlərimiz də, din adamlarımız da, din alimlərimiz də eyni zamanda bizim məscidlərimizin, şəhid ailələrinin yanındadır. Mən hər birinizi qarşıdan gələn bayramlar münasibəti ilə təbrik edirəm. Bugün dünyada 3000-4000 xalq var, onun 200-ünün dövləti var. Bugün biz xoşbəxtik ki, bizim dövlətimiz var, bizim bayrağımız dalğalanır. Həm zəfər bayramını qeyd edirik, həm qarşıdan bayraq günü gəlir. Eyni zamanda Konstitusiya və Dirçəliş və digər bayramlar gəlir. Bu bayramlar münasibəti ilə hər birinizi təbrik edirəm. Eyni zamanda bir daha şəhidlərimizə, rəhmət qazilərimizə, yaralı qazilərimizə şəfa diləyirəm. Şəhid ailələri qarşısında baş əyirik, analarımızın əlindən öpürük. Sağ olsunlar ki, belə dəyərli övladları yetişdirib bu vətənə verdilər və onlar da bu vətənin müstəqilliyi uğrunda canlarından keçdi. Eyni zamanda sizə də təşəkkür edirəm həm dəvətə görə, həm də belə tədbirlərin təşkilinə görə. Bir daha təbrik edirəm, hər birinizə uğurlar arzulayıram.